Tələbə qızlara xılaqsız təkliflər etməkdə ittiham olunan Lənkəran Dövlət Universitetinin müəllimi Elşad Rəhimov dərslərə buraxılmışdır. Bu barədə Lənkəran Dövlət Universitetinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, müəllimlə bağlı ittihamlar öz təsdiqini taparsa, ona qarşı ağır cəza tətbiq olunacaq. Hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Araşdırmanın nəticəsinə uyğun olaraq tədbirlər görüləcək. Müəllim özü də açıqlama verdi ki, ondan müəyyən məbləğdə pul istənilib və ödəmədiyi üçün video yayımlanmış Gözləmə mövqeyində ik, fakt təsdiqini taparsa, ən ağır şəkildə cəzalandırılacaq. Videodakı şəxslər universitetin tələbələri olmayıblar. Bundan öncədə bir neçə nəfərin oxşar videoları yayılıb. Xatırladaq ki, Lənkəran Dövlət Universitetinin müəllimi Elşad Rəhimovun tələbə qızlara qiymət yazmaq üçün əxlaqsız təkliflər etdiyinə dair video görüntülər yayılıb. Faktla bağlı Lənkəran şəhər rayon polis şöbəsində araşdırma başlayıb. Elşad Rəhimov universitetdə zooloq kimi heyvanların anatomiyası və fiziologiyası, zoologiya və zo gigiyena, baytarlıq mamalıq və genetika fənnini tədris edir.